qaranlıq hava, yolda sürətlə şütüyən avtomobillər. Yanından keçərkən çoxlarının diqqətini belə çəkməyən bu zəhmətkeşlər iş başındadır. İşimizdən razıyıq. Saat 6-dan yarısı çıxırıq 7-yə işləmiş. Süpürürük, maşınımız da saat 8-də gəlir, götürür. Piyadalar və avtomobillərlə gedənlərin atdıqları tullantıları, tökülən yarpaqları onlar təmizləyir küçə və yollardan, təmizlik işçiləri. Yor ağırdır, zığı olur, palçığı olur, maşınlar çoxdur, pis sürürlər, qorxuruq, onun üçün də çıxırıq tez, süpürük. Onların əsas şikayətləri sürücülərdəndir. Çünki bəzi həmkarları sürətlə gedən avtomobillərin altında qalaraq can veriblər. Onları narahat edənlər arasında sərxoş və özlərini idarə edə bilməyən insanlar da var. Belə hallarda polislərə xəbər verdiklərini deyirlər. Ölümlə qarşılaşırıq burada biz. Birinin ayağı kəsilibdir, bir nəfər burada vurdu, öldürdü. Olub, çox olub, həddindən artıq çox olub. Yoldan keçən piyanistka olur, nə bilim, baxırsan da... Küçələrdə yatan insanlar olur, görürsən ki, adamın qabağını kəsir, məsəl üçünü pis sözlə şey eləyir, biz onun cavabını veririk, çıxıb gedir. Polislərimiz çox sağ olsun ki, elə həm məşə, haçan ki şeydir, elə ərazilərdə. Aidiyyatı qurumlardan onların bir istəyi var. Bu da onların işıq qaytarcı geyimlərlə təchiz olunmalarıdır. Bununla belə işlərindən razıdırlar. Verirlər, əlcək də verirlər, bu da qurtqa da veriblər, verirlər. Halal zəhmətimdir, halal zəhmət ancaq ağır işdir də, bizim işdir, yaxı bu. Qorxul işdir, ağırdır. Təmizlik düşündüyümüz qədər elə də asan iş deyil, böyük bir fədakarlıq tələb edir. Təmizlik işçilərimiz də fədakarcasına çalışaraq öz işlərini yerinə yetirir. Bizlər isə öz növbəmizdə təmizliyə riayət etməklə onların işlərini bir qədər asanlaşdırmış olur.